sleepless night again. Wish that you are by my side. Give me another chance again. Give some light to my life. Salam müəllim. Əleyküm salam. Mən çinin məşqini etmək istəyirdim. Hansı çinin işləmək istəyirsən? İkisini də, ikisini də. Mənim proqramına geçsən, bir aya kələ kimi alasın. Kələ kimi alasın. Va belə çinə. Nə olub, niyə səbilsən? Mən isə məsləhət üründəki sizi yaxşı məlimsiniz. Mən bir aydır məşq edirəm, mənim çiğinim falan zatı şişmirəm, nə məsələdir mənə? Göstər görəm, necə məşq edəmsən? Görürsən, sən səhvişdiksən. Sən eləyirsən, amma mən sən demişdim ki, elə. Hər məlimin öz statikası var. Gör, necə işləyirlər bunlar? Sən işlədiyin ayağa gelir. Mən də deyirəm, hər məşqdən çıxandan sonra mənim bayaqlarım niyə ağrıyır?